Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz məzunlar, trigonometriyanızdır. Bəli, digər tarixlərə nəzər salanda 7, 14, 21 aprel trigonometriyalarına nisbətən 28 aprel trigonometriyası həqiqətən dərəcəsi yuxarıdır. Bunu mən dünən kanalda trigonometriyanın dərəcəsi qalxa bilər məzunlarda adı altında bir video yayımlamışdım, mən bunu bilirdim. Bilirdim. Digər tarixlərə nisbətən təbii ki, biraz çətin sayılır. Amma var topluda, var uşaqlar var. Gəlin baxaq. Bax, öncə sinus kvadrat 5π/4 minus alfa ifadəsini sadələşdirək. Yəni, oradan daxil olmaq lazımdır. O isə 225 dərəcə minus alfadır. Mən onu dərəcə ilə yazdım uşaqlar. 5π/4-ü 225 dərəcə yazdım. Və mən buna bir A kimi baxsam, trigonometriyada, hansı ki biz onu dərəcə azad modulusu kimi tanıyırıq, sinus kvadrat A 1 minus kosinus 2A/2-dir. Yəni, biz onu tanıyırıq. İndi mən də onu istifadə edirəm, uşaqlar. Yəni, 1 minus kosinus 2 vur A. Yəni, 225 dərəcə minus alfanı mən 2-yə vururam. Olur 450 dərəcə minus 2 alfa. Belə. O isə çevirmədə sürüdür. Bəli. 450 dərəcə 90-ın 5 mislidir. Tək mislidir. Qaydadır, funksiya adını dəyişməlidir. Bəli. Və 90 dərəcə, yəni 360 dərəcə üstə 90 dərəcə kimi bassam, belə deyim, 360 dərəcə atlayır dövrüdür və 90 dərəcə zamanı funksiya adını dəyişir, rübi müsbətdir, 450 minus 2 alfa rübi müsbətdir, yəni kosinus 450 dərəcə minus 2 alfanın cavabı sinus 2 alfadır. Yazdım. Belə. O isə mötərizə daxilində, ardını davam edirəm uşaqlar, mötərizə daxilində gördüyünüz kimi sinus 2 alfa böl 2 var. Bax, burada sinus 2 alfalar islah olunur. Qarşıda kökdə 2 var. Bərabər. Mötərizə daxilində 2-də 1 qalır. O isə kökdə 2 vuranda kökdə 2 böl 2 cavabdır. Bu qədər. Sağ olun uşaqlar.